Hər vaxtınız xeyirli olsun. Masazırda 3 otaqlı, sənədlər tam qaydasında olan həyət evləri satışdadır. Bax, göründüyünüz ki, bu iki dənə iki ev, hər ikisi eyni qiymətdədir. 3 otaqdan ibarətdir hər biri. Ev qoşa daşla tikilibdir. Dörd bir tərəfi yəni qoşa daşdır. Fundament karkaz betonlu və beton kəmərlidir. Kommunal xətlərin hər biri çəkilibdir. Kanalizasiya sistemi mərkəzidir. Həyətinə bax girişdə belə bir traktor qoyulubdur. Bura həyəti daş döşənib, kürsülüdür, zirzəmisi var. İsitmə sistemi kombi sistemidir. Şəbəkə sistemi də göründüyü kimi də pəncərələr yığılıbdır. Geniş bir pəncərələr var ki, otaqlar da işıqlıdır. Bir daha həyətini göstərim. Hər iki ev eynidir və qiymətləri də eynidir, sənədlər də tam qaydasındadır. Evə daxil olduqda bax belə dəhlizi, otaqların qapıları dəhlizə açılır. Burada bir yataq otağı yerləşir. Burada ikinci bir yataq otağı. Bura isə zal otağıdır, qonaq otağıdır. Geniş bir zal otağıdır. Göründüyü kimi də ev çox gözəl zövqlə təmir olunubdur. TV üçün işıq xətti çəkilib. Belə bir kombi sistemi də hər bir otağa çəkilibdir. Tam təmirli vəziyyətdə və onu da qeyd edim ki, görünür ki, evin lüstrləri də asılıb. Bax belə bir təmirli və bir də onu göstərim, bura hamam otağıdır. Metlar kafellidir. Sənədlər bir daha qeyd edim ki, tam qaydasında notarial qaydada alqı-satqıya gediləcəkdir. Bura isə mətbəxi. Mebel üstündə yeri yığılıb hazır vəziyyətdədir. Evlərin hər ikisinin qiymətləri qeyd etdiyim kimi eynidir. Başlanğıc qiymətləri 53 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.